Müəllim mətninə bağlı bu sualda hansı xarakterik xüsusiyyətin Martin Luther King-ə aid olmadığı deyilir? Başlayaq B variantından. Deməli, o baxmayaraq ki, həbsə atılır, təhdid olunur, o çox determined, yəni qətiyyətli bir adam idi. Baxın, burada qeyd olunub ki, he was sent to prison and yet King always stayed calm and determined. Deməli, o həbsə göndərilir, təhdid olunur, ama hələ də sakit və qətiyyətli bir adam olaraq qalır. Deməli, bu doğrudur. Burada isə qeyd olunur ki, o milli qəhrəman idi. Kim ki, Amerika tarixində fərqlər edibdi, dəyişilib edibdi. Baxın, bu isə də yazıbdır. He had already helped to change the USA forever. Baxın, bu isə də qeyd olunur. Today King's a national hero. Deməli, burada qeyd olunur ki, bəli, o bir milli qəhrəmandır və Amerika tarixində dəyişilib. Bu cavabı var. Gəldik D variantına. O yaxşı bir natiq idi. Kim ki, insan hüquqları hərəkatının lideri idi. Baxın, burada qeyd olunubdur ki, King was a very good public speaker and soon became the clear leader of the whole civil rights movement. Deməli, burada bu cümləyinə biz başa düşürük ki, bəli, yaxşı natiq idi və həmçinin deməli, vətəndaş hüquqları hərəkatının da lideri oldu. Bu da doğrudur. Deməli, o avtobus boykotu lideriydi. Hansı ki, bu boykot deməli, uğurla tamamlanmışdı. Deməli, baxın, bu hissədə qeyd olunubdur ki, o lider olur avtobus boykotunun və həmin bu boykotda uğurla tamamlanır. Deməli, bu da tamamilə doğrudur. Gəldik yanlış varianta. Baxmayaraq ki, o bütün qara Amerikalıların qəhrəmanıydı, bütün ağ Amerikalılar tərəfindən nifrət olunurdu. Baxın, bu highlight elədiyim cümləyə. Burada qeyd olunur ki, o qara Amerikalıların qəhrəmanıydı. And for many white Americans too. Həmçinin, baxın, burada bir çox da ağ Amerikalıların qəhrəmanıydı. But some other white Americans hated him. Lakin bəziləri ona nifrət edirdi. Yəni bəziləri nifrət edirdi. Ama burada yazıb ki, bütün ağ Amerikalılar nifrət edirdi. Deməli, bu yanlışdır. Bizə dedir ki, həmin Martin Luther King-ə aid olmayan xüsusiyyəti seçin. Doğru olacaq A variantı.